Ölənləri tarixi reallığa çevirir. Mən fəxr edirəm, bir media nümayəndəsi olaraq, Xəbər Azının xüsusi müxbiri olaraq elə bizim rəhbərliyimiz Tural Əliyev ilə bu hərbi əməliyyatlardan öncə də Tovuzda iyulun 14-dən başlanan o savaşda təkcə 106 materialı biz döyüş bölgəsindən şəxsən Tural Əliyevin iştirakı ilə biz oradan... Mən sizin kimi jurnalistlərə təşəkkür edirəm, çünki bilirəm ki, bu gündəmdə kütləvi informasiya vasitələrinin material yükü daha da 1-1.5 artmış və düzgün informasiyanı çatdırmaq, rəsmi məlumatı vaxtında ötürmək və bununla da ictimaiyyətə, dünyaya erməni terrorunu, erməni təcavüzünü açıq-aşkar biruzə etmək məsələlərində göstərdiyiniz obyektivliyə, qərəzsizliyə, peşəkarlığa və əlbəttə ki, içimizə sığdığımız o humanistliyə görə bütün jurnalistlərə təşəkkür etmək istəyirəm. Borcumuzdur birinci növbədə, iş növbədə vəzifə borcumuzdur və ən əsası da biz cənab prezidentin ətrafında sıx birləşərək bu dövləti, bu vətəni dünya siyasi arenasında qardaş Türkiyə Cumhuriyyəti ilə qardaşlığımızı daha da möhkəmləndirərək dünyada biz layiqli sözümüzü demişik, bundan sonra da deyəcəyik.